Türkiye'de baş veren təbii fəlakət bir sıra sahəyə ciddi təsir göstərsə də, ölkə ərazisindən keçən neft və qaz boru kəmərlərinə təsirsiz ötüşüb. Bunu ITV xəbəri açıqlamasında British Petroleum şirkətinin Xəzər regionu üzrə nümayəndəsi Bəxtiyar Aslanbəyli deyib. O bildirib ki, hazırda mövcud layihələr fəaliyyətlərini davam etdirir. Tanap boru kəməri fəaliyyətinə hər hansı bir təsiri olmayıb. Baş verən hadisələr, dağıntılar Tanap boru kəmərinin baş verdiyi coğrafiyadan kənardadır və Tanap boru kəməri və Cənub qaz dəhlizi tam həcmi ilə öz fəaliyyətini davam etdirir. Bakı-Tbilisi Ceyhan neft kəmərində də tranzit əməliyyatları davam etdirilir. Sadəcə olaraq Ceyhan terminalından yükləmələr müvəqqəti olaraq ara verilmişdir və bunun da səbəbi terminalda tankerlərin yan aldığı estakadanın təhlükəsizliyi ilə bağlı dəqiqləşmələr aparılır.